Salam. Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyilə. Şəxsə və cəmiyyətə görə dəyişmək feylin əsas xüsusiyyətlərindən biridir. Lakin elə feillər də vardır ki, bunlar şəxsə və cəmiyyətə görə dəyişmirlər. Belə feillər təsriflənməyən feillərdir. Feylin təsriflənməyən formaları bunlardır. Məsdər, feili sifət, feili bağlama. Təsriflənməyən feillər feilin xüsusiyyətləri ilə birlikdə başqa bir nitq hissəsinin xüsusiyyətlərini də öz üzərində daşıyır. Gəlin, feilin təsriflənməyən növləri ilə yaxından tanış olaq. Məsdər. Məsdər həm feilin, həm də ismin xüsusiyyətlərini özündə daşıyan feilin təsriflənməyən formalarından biridir. Məsdər cümlə daxilində nə etmək sualına cavab verir, ayrılıqda isə nə sualına cavab verir. Məsdər mak-mək şəkilçisinin köməyi ilə düzəlir. Çalışmaq, nə etmək? Çalışmaq həyatın özü, tənbəllik isə zərərli vərdişdir. Çalışmaq, nə? Qeyd olunduğu kimi məsdər hər iki nitq hissəsinin xüsusiyyətlərini daşıyır. Məsdərin ismi aid olan xüsusiyyətləri bunlardır. İsim kimi hallanır. İsim kimi mənsubiyyət şəkilçilərini qəbul edərək mənsubiyyətə görə dəyişir. İsim kimi cümlənin mübtədası tamamlığı ola bilir. İsim kimi qoşmalarla işlənə bilir. İsim kimi üçüncü şəxsin şəxs şəkilçisini qəbul edərək cümlədə ismi xəbər olur. Məsdərin feilə aid xüsusiyyətləri isə bunlardır. Feilin təsriflənən formaları ilə məsdər eyni leksik mənanı bildirir. Məsdər təsdiq və inkarda olur. Məsdər feilin müxtəlif qrammatik məna növlərində olur. Məsdər təsirli və təsirsiz olur. Məsdər ətrafına söz toplaya bilir. Feili sifət. Həm feilin, həm də sifətin xüsusiyyətlərinə malikdir. Həm hərəkət, həm də əlamət və ya keyfiyyət bildirir. Şəkilçilərindən asılı olaraq, feili sifət müxtəlif zaman anlayışı bildirir. Keçmiş zaman. Səpilmiş toxum, oxumuş adam. Baxdığım film. İndiki zaman. Açılan səhər, dinləyən şagird. Gələcək zaman, görüləcək işlər, baxılası tamaşa, yazılmalı əsər. Feili sifət, an, ən, mış, miş, muş, müş, ası, əsi, malı, məli, dıq, dik, duq, dü, acaq, əcək şəkilçilərinin köməyi ilə düzəlir. Feili sifətin feilə aid olan xüsusiyyətləri bunlardır. Zaman anlayışı bildirir, təsdiq və inkarda olur, təsirli və ya təsirsiz ola bilir, feilin qrammatik məna növlərini bildirir, ətrafına söz toplaya bilir. Feili sifətin sifətə aid olan xüsusiyyətləri isə bunlardır. Həm sifət, həm də feili sifət əşyanın əlamətini bildirir. Həm sifət, həm də feili sifət isimlə bağlı olur və aid olduğu ismin əvvəlində işlənir. Həm sifət, həm də feili sifət cümlədə əsasən təyin olur. Həm sifət, həm də feili sifət cümlədə xəbərli şəkilçisini qəbul edərək ismi xəbər ola bilir. Həm sifət, həm də feili sifət isimləşə bilir. Bəzən feili sifətlə feildən düzələn sifəti səhv salırlar. Bunları səhv salmamaq üçün aşağıdakı qaydaları bilmək lazımdır. Feili sifət feilin xüsusiyyətlərini daşıyır. Feili sifət təsdiq və ya inkarda işlənə bilir, feildən düzələn sifət isə xeyir. Feili sifət təsirli və ya təsirsiz ola bilir, feildən düzələn sifət isə ola bilmir. Feili sifət və yaxud da feildən düzələn sifət kök və şəkilçiyə ayrılmaqla onların feildən düzələn sifət və ya feili sifət olduğunu müəyyən etmək olar. Məsələn, kükrəyən, küsəyən. Hər iki sözdə əyən hissəciyi var. Lakin, birinci sözü kök və şəkilçiyə düzgün ayırsaq görərik ki, sözün kökü kükrə,
yəni isə feili sifətin qrammatik, ikinci nümunədəki isə sözün kökü küz, əyən şəkilcisi isə sifət düzəldən şəkilcidir. Feili bağlama. Feili bağlama həm zərfin, həm də feilin xüsusiyyətlərini üzərində daşıyıb, hərəkətin, tərzini, səbəbini, zamanını bildirir. Feili bağlama ıb, ib, ub, üb, anda, əndə, madan, mədən və başqa şəkilçilərin vasitəsilə düzəlir. Feili bağlamada digər təsriflənməyən formalarda olduğu kimi, feilin xüsusiyyətləri öz üzərində daşıyır və onlarda sadaladığımız xüsusiyyətlər də burada təkrarlanır. Feili bağlamanın zərfə aid olan xüsusiyyətləri isə bunlardır. Hərəkətin tərzini və zamanını bildirir. Məsələn, uşaq gülüb dedi. Necə dedi? Zərfin suallarına cavab verir. Necə, nə zaman, niyə? Cümlədə girdiyi sözlərlə birlikdə zərflik olur. Feilin təsriflənməyən formaları cümlədə əlaqəyə girdiyi sözlərlə birlikdə tərkib əmələ gətirib, cümlənin mürəkkəb bir üzvü ola bilirlər. Bugünkü dərsimiz bu qədər. Gələn dərslərdə görüşərik. Sağ olun.